Ey iman gətirənlər, oruç tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi, sizə də vacib edildi ki, siz pis əməllərdən çəkinəsiniz. Ramazan, ərəb sözü olub, 9-cu qəməri ayının adıdır. Ramazan kəlməsi yayın sonunda, payız fəslinin əvvəlində yağıb yer üzünü tozdan təmizləyən və yağmur mənasını daşıyan Ramda sözündən törənmişdir. Bu yağış əsasən yer üzünü təmizləyir. Bunun kimi Ramazan ayında da möminlər günah kirlərindən təmizlənir, qəlblərini paklaşdırırlar. Bildiyimizə görə dini ibadətlərdən biri də Ramazan ayının orucudur. Keçmiş ümmətlər, yəni keçmiş xalqlar bu həmən ibadəti yerinə yetiriblər. Buna adekvat olaraq Quran-ı Kərimin müvafiq ayələrini xatırlamaq olar və ümumiyyətlə Ramazan barəsində məlumat almaqdan ötürü mütləq Quran-ı Kərimin Bəqərə surəsini gözdən keçirmək lazımdır. Ramazan ayının tarixi Quran-ı Kərim məntiqi ilə yanaşsaq, insan yaranandan oruc da insanlara vacib edilib. Qeyd olunduğu kimi Quranda, ey iman gətirənlər, sizdən öncəkilərə vacib edildiyi kimi oruc sizə də vacib edildi. Görünür ki, bütün ümmətlərə oruc vacib edilib, amma bəzi görüşlərə əsasən oruc bizdən əvvəlki ümmətlərə yox, yalnız peyğəmbərlərə vacib olub. Amma İslam ümməti, İslam peyğəmbərinin ümməti bütövlükdə oruç tutmağa məmur olunub. Yəni, oruç tutmaq vəzifəsi bir ümmət olaraq yalnız müsəlmanlara aiddir. Tövrat kitabında Həzrət Musanın oruç tutmasından söhbət açılır. O danışırdı. Mən 40 gün, 40 gecə Tur-i Sina dağında qalaraq Tövrat kitabını qəbul etdim və sonda elə əldən düşdüm ki, uca Allah mənə yeməkdən və içməkdən ye iç əmrini verdi. Buradan belə məlum olur ki, Həzrət-i Musanın dövründə oruç tutmağın müddəti bizimkindən fərqli olaraq, bizim oruc ibadətimizdən fərqli olaraq uzun müddətli idi. İnsanlar neçə günlər belə ac qalırdılar. Həzrət-i Musanın dövrünə bu cür baxılır. Quran-ı Kərimin görüşünə əsasən hər bir halda oruc bizdən əvvəlki ümmətlər zamanı da vacib olub. Ya peyğəmbərlərə, ya da ümmətlərin özünə. Ramazan sözünün əvvəl kökünə baxaq və sonra onun alimlərin rəyi ilə və yaxşı olar ki, əvvəl elə Quran-ı Kərimin özünə müraciət edək. Yeganə bir aydır ki, Ramazan ayının adı Quranda aşkara çəkilib. Başqa aylara işarələr çoxdur, amma Ramazan ayı aşkara çəkilib və hədis-i şəriflərdə belə bir söz keçir ki, siz Ramazan gəldi, Ramazan getdi sözünü deməyin. Siz deyin ki, Ramazan ayı gəldi. Çünki Allahın adlarından biri də Ramazan sayılır. Ramazan sözünün tərcüməsi ilə bağlı qeyd olunur ki, Ramazan yandıran deməkdir. Yəni, insanın ruhunun lap dərin qatlarında yığılıb qalmış günahları təmizləyir, yandırır. Bəzən biz nəyisə dezinfeksiya etmək üçün yumaqla kifayətlənirik, amma bəzən yumaq kifayət etmir. Gərək yandırmaqla o virusdan xilas olaq. Mənəvi viruslar da belədir. Ruhun dərin qatlarında kök salmış həmin o virusları Ramazan ayının orucu təmizləyə bilir. Ona görə də Ramazan insanları günahlardan təmizləyən bir aydır. İnsanların il boyu yığılıb qalmış günah yükündən insanları azad edən bir aydır. Ramazan ayı yeganə aydır ki, adı Quran-ı Kərimdə çəkilib. Peyğəmbərimizin hədis-i şəriflərini oxuduqca görürük ki, Rəsulullah buyurur ki, Ramazan ayının orucu elə bir ay orucdur ki, insan bir ay Ramazanın orucunu tutsa, onun günahları ağacdan tökülən yarpaq kimi aradan
gedər. Deməli, mənalar arasında bir yaxınlıq var. Məhz Quranda qeyd olunur ki, Ramazan ayında Quran-ı Kərim nazil olub. Quran-ı Kərim Tanrının bəşəriyyətə nazil etdiyi son kitabdır. Ən əzəmətli, ən möhtəşəm bir kitabdır və məhz Ramazan ayında Quran-ı Kərim yeryüzünə nazil olub. Hədis-i şəriflərdə keçən bir mövzu da çox maraqlıdır. Uca Allahın dili ilə deyilir və bir mənalı şəkildə də qəbul olunur. Oruc mənə məxsusdur və onun mükafatını mən verəcəyim. Oruc tutmaq şəriətin zəruri qanunlarından və İslamın əsaslarından biridir. Oruc Allahın insana verdiyi nemətlərə şükür etməkdir. Bu zaman nəfs, yemək, içmək və şəhvətdən imtina edir. İmtina edilən bu əməllər ən gözəl nemətlər sayılır. Onları bir müddət tərk edən adam onların qədir-qiymətini daha yaxşı bilir. Çünki nemətlərin qədrini onlar tükəndikdən sonra bilmək olur. Oruc isə insana verilən nemətlərə şükür etməyə vadar edir. Nemətlərə şükür etmək ağıl və şəriət baxımından vacibdir. Niyə oruc tutmalıyıq sualına elə Quran məntiqi ilə, Quran ayəsi ilə cavab vermək olar. Bəqərə surəsində Allahın buyurduğu kimi oruc bizə vacib edilib ki, təqvallardan olaq. Oruc təqva xüsusiyyətini insanda formalaşdırır. Təqva pəhrizkarlıqdır. İnsanın özünü ona ziyanlı olan vərdişlərdən, əməllərdən qorumasıdır. Oruc bizdə təqva xüsusiyyəti yaradır. Oruc bizim daxilimizi təmizləyir. Oruc bizi günah yükündən azad edir. Orucun misilsiz faydaları var. Qurani Kərimin yenə də müvafiq ayələrinə biz müraciət eləsək, bir daha şahid olarıq ki, açıq şəkildə Bəqərə surəsində qeyd olunur ki, oruc tutun bu sizin üçün sağlamlıqdır. Bu bir ayədir Qurani Kərimdən. Ramazan ayının orucu insanın mənəvi təkamülündə əvəzsiz rol oynayır. Ona görə də biz oruc tutmalıyıq. Oruc tutmalıyıq ki, sağlam olaq. Oruc tutmalıyıq ki, mənəvi baxımdan yetkinləşək. Müasir dövrdə xəstəliklər yaranıb və bu xəstəliklər doğrudan da fəsadlar törədir. Və alimlərin bir çoxsunun, çoxunun qənaətinə əsasən belə qərarlaşdırıblar ki, yəni insan gün ərzində müəyyən yeməklərdən yeməmək və içməmək və müəyyən orucun ayinlərini yerinə yetirməklə və təbii ki, Allahın şəfasına qovuşa bilər. Oruc tutmalıyıq ki, güc, qüvvə əldə edək. Ramazan ayının orucu ən mübarək ibadətlərdən biridir. İnsana insan olduğunu xatırladan ibadətlərdən biridir və oruc insan kimdir sualının ən möhtəşəm cavabı sayıla bilər. Orucun faydaları sonsuz olduğu üçün, sadalamaqla bitməyən faydalar olduğu üçün biz oruc tutmalıyıq. Bir çox insanlar yalnız Ramazan ayını yeməmək və içməməklə özlərinə yəni ibadət növü kimi görürlər. Amma əslində qalanda bu insan oruc mənəvi yüksəlişin olması üçün bir vasitədir. İnsan öz mənəviyyatını təmizləyir və Quran-ı Kərimin elə məntiqi bundan ibarətdir ki, insan öz nəfsini təmizləsin çirkinliklərdən və özünə qalib gəlməyi bacarsın və öz daxili ilə mübarizəyə hazır olsun və həqiqətən də oruc tutmaq insana bir yol göstərir və daxilin təmizlənməsi üçün bir vasitə yaradır. Və Quran-ı Kərimin məntiqi yenə də qeyd edirəm budur ki, nəfsinizi təmizləyin ki, ucalasınız. Ramazan ayının orucu digər ibadətlərdən fərqlənir. Əsas fərqli cəhəti bundan ibarətdir ki, Ramazan ayının orucu, yəni oruc ibadəti ümumiyyətlə etmə əmrindən ibarətdir. Digər bütün ibadətlərdə nə isə etməli isə, oruc tutarkən nələri isə etməməli. Deməli, oruc başdan başa imtinadan ibarətdir. Oruc insanın könlü istədiyi şeylərdən müvəqqəti olaraq imtina etməsidir. Oruc insanın minimum ehtiyaclarından imtina etməsidir. Qida kimi zəruri ehtiyaclardan imtina etməsidir. Yəni, oruc insanda imtina gücünü formalaşdırır və insan ona görə insandır ki,
özü könüllü olaraq nələrdənsə keçə bilir, nələrdənsə imtina edə bilir, öz nəfsinə qələbə çala bilir. Oruc insanı imtina etməyə vadar edir və insan canlılar arasında yeganə varlıqdır ki, onun daxilində mübarizə var. İnsan özünə yox deməyi bacaran bir varlıqdır. Orucun əsas fəlsəfəsi insanın özünə yox deməyi bacarmasıdır. İnsanın özü ilə mübarizə aparmağı bacarmasıdır. Bu mübarizədə qalib gələn insanlar heç şübhəsiz ki, ən uca insanlıq mərtəbəsinə gəlib çatırlar. Ona görə də orucun dərin qatlarına biz vardıqda görürük ki, oruc bizə insanlığımızı hiss etdirir. Oruc bizi maddi aləmdən qoparıb mənəvi aləmə aparır və oruc bizi Allahla görüşə hazırlayır. Ona görə də Allah buyurur ki, oruc mənim üçündür və orucun mükafatı mənəm. Yəni, şəxsən özümə qovuşacaq oruc tutan insanlar. Çünki oruc tutmaqla insan dünyəvi nemətlərdən könüllü olaraq imtina edir və mənəviyyata yönəlir. Ramazan Allah dostlarının bayramıdır. Həmən ayda insanlar bir-birləri ilə ünsiyyət yaratmalı, bir-birləri ilə əlaqə qurmalı və xoş təəssüratların bölüşməlidirlər. Və mən hesab edirəm ki, Ramazan ayında insan öz itirdiyini tapa bilər və elə bir aydır ki, insan öz daxilindən tutmuş xaricə qədər yaradılışda olan kainatda kəhkəşanların olması ilə belə öz varlığını qura bilər. Yəni, insan özünə baxmasa, təbii ki, tanırsın, tanıya bilməz. Ramazan bizim üçün, Ramazan ayı bizim üçün şərait yaradır ki, biz ətrafımıza nəzər salaq. Onun faydalarından biri də budur ki, insanlar bir araya gəlir, görüşürlər, iftar süfrələrində bir yerdə olurlar. Oruc sosial mahiyyəti olan bir ibadətdir. Oruc ictimai mahiyyəti olan bir ibadətdir. Hədislərdə qeyd olunur ki, Allah orucu ona görə vacib buyurdu ki, zənginlər yoxsulların halından xəbərdar olsunlar. Yəni, oruc sosial bərabərliyi təlqin edən, aşılayan bir ibadətdir. Oruc zamanı zəngin insanlar aclığın nə olduğunu hiss eləyir, ehtiyacın nə olduğunu hiss eləyir və bu onları ehtiyaclı insanlara yardım etməyə təşviq edir. Ona görə də oruc böyük bir sosial aksiyadır. Ramazan ayı boyunca həmişə iftar süfrələri açılır, yoxsul insanlara yardımlar edilir. Xüsusilə indiki pandemiya dövründə 2 Ramazan ayıdır ki, artıq bu dövrə təsadüf edir və yüzlərlə insan yardım aksiyalarına qoşuldu və bu Ramazan ayı boyunca ehtiyaclı insanlara, yoxsul insanlara, az təminatlı ailələrə yardım göstərdilər. Orucun mahiyyəti ilə tam uzlaşan bir haldır. Mübarək Ramazan ayının orucu insanlara həmdərd olmağı aşılayır, insanlara bir-birinin halına yanmağı, yoxsul insanları xatırlamağı aşılayır. Cəmiyyətə faydasına gəldikdə isə Ramazan ayının əvvəlinci günündən insanlar bir nizam-intizama sarılaraq bir həqiqət formasına düşür və nizam-intizamlı olaraq vaxtın, günün hər bir anı çalışırlar ki, faydalı keçirsinlər. Və Peyğəmbərimizin hədislərində keçir, Ramazanın hər saati belə, hər dəqiqəsi qiymətlidir. İnsanın udduğu nəfəs belə ibadətdən sayılır. Hətta yatmaları ibadət qisminə qeyd olunur. Ramazan özlüyündə elə bir ibadətdir ki, heç bir ibadət ilə müqayisəyə gəlməz. İnsan bir ay özünü, nəfsini ram edərək ilahi məqama ucalır və ruhu göylərə pərvaz edir. Mübarək Ramazan ayının əsas fəlsəfəsi də eyni zamanda həmdərdliyidir. Çünki bizim dinimiz insanları bir-biri ilə vəhdətdə olmağa çağırır, insanları bir-biri ilə həmdərd olmağa dəvət edir, insanları bir-birinin halına yanmağa dəvət edir. Əgər orucun aşıladığı dəyərlər cəmiyyətdə geniş yayılarsa, insanlar arasında ixtilaflar olmaz, insanlar bir-biri ilə mehriban olar və bir-biri ilə yanaşı olaraq Allaha doğru hərəkətdə olarlar. Ramazan ayı məhz bu ictimai vəhdəti təmin edən ən mühüm ibadətlərdən biridir.
bütün gözəllikləri özündə ehtiva edən Ramazan ayı doğrudan da bərəkət, rəhmət, məğfirətdir. Uca Allahımız bu ayın bərəkətindən, məğfirətindən bizləri kənar etməsin. Ramazan bərəkətdir, Ramazan rəhmətdir, Ramazan bağışlanmadır.